Evrahom tikinti materialları bazarında 2019-cu ilin dekabrında baş veren birinci yangından sonra küllü miqdarda zərərə düşen sahibkarlar hələ də kompensasiya ala bilmədiyini deyir. Onlara təzminat əvəzinə bazarda icarə haqqı ödəmədən obyektlərini işlətmək təklif olunur. Sahibkarlar üçün isə bu təklif əlverişli deyil. İstilik sistemlərinin satışı ilə məşğul olan Zamiq Əhmədovun sözlərinə görə ona 426 min manatlıq ziyan dəyib. Amma hələ də heç bir kompensasiya ödənilməyib. Bizə heç söz vermişlər, heç bir dediyi sözü əməl eləmədilər və bazara çağırıb 6 ay bizə dükan arində vermək istəyirlər, amma mənim mülk orada bütün həşimiyyat 426 min manatlı mənim almayalım. Mənim evim bankdadır, mənim banka verəcəyim var. Bugünkü gündə hal-hazırda o pulu ödəyə bilmirəm. Mən hansı pulla o 6 aylık gedim dükanı götürmüşlədim. 324 min manatlıq ziyana düşən digər sahibkar Sənan Məhərəmov isə həqiqi rəhbərliyin cinayətə cəlb olunmasını istəyir. Xatırladaq ki, Evrahom tikinti materialları bazarının direktoru Samir Məmmədov aprel ayının sonlarında hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. O, yanğın təhlükəsizliyi ilə bağlı qaydaları pozduğuna görə Binəqədi rayon məhkəməsinin qərarı ilə həbs edilib. Ayrı-ayrı adamlar bizi çağırırlar, ayrı-ayrı adamlarla qarşılaşırıq, amma hamısı boş-boş vədlərdir, bilirsiniz necə? Yəni, yekun bir şey, reallığa gəlib bir şey yoxdur ortalıqda. Hamısı gəlib deyir ki, vədlər verirlər ki, yəni belə olacaq, yaxşı olacaq, icarə təklif edirlər. Bizdə şəxsən mənim özümdə 324 minlik malım yanıb. Onun qabağında mənə icarə təklif edir. Mən 10 ildən artıq icarədə qalmağım biraz heç bir məntiqə uyğun deyil. Yəni, nəsə bir mülküm, malım əlimdə olmalıdır ki, mən onu alıb qoyum dükkanıma, təzdən yeni ticarətə başlayayım. Amma sadəcə boş dükkanı mənə verməklə, mən gedim orada boş dükkanda oturum, heç bir məntiqə uyğun deyil. Ödəmə düzləri də var da. Yəni, ekspertisə də təyin edib ki, bazarın günahından bizə ziyan dəyibdir. Məsələ oradadır ki, burada təhsillənilən şəxslər kənar adamlardır. Bazarın öz sahibi, yəni, boyun qaçırır. Məsələ orasındadır. Əgər məhkəmədə bu adam məsuliyyətə cəlb olunsa, biz razıyıq məhkəmənin nəticəsindən ondan sonra. Onların ailə üzvlərinə söz verilib ki, yəni sizi narahat olmayın. Çünki birinci biz ilk tanışlıq məhkəməsində o iki nəfər həbs olundu. Bazarın direktoru bir də elektriki. Onların da ailə üzvlərinə yəni, söz verilib ki, narahat olmayın. İkinci təkrar məhkəmədə biz onları çıxardacaq ev dustaqlığımı və yaxud da digər şeylərə. Sahibkarlar həmçinin bildirirlər ki, ticarət mərkəzi əslində prokurorluğun rəsmi göstərişi əsasında bağlı olsa da faktiki olaraq fəaliyyət göstərir. Baş prokurorluqda məsələyə aydınlıq gətirərək bildirdilər ki, iş artıq məhkəmədə olduğundan bazarın fəaliyyətinin bərpası da məhz məhkəmənin qərarı ilə mümkün olub. Məsələ ilə bağlı Evrahom Ticarət Mərkəzinin sahibi Sərvan Şixəliyev ilə əlaqə saxladıq. O bildirdi ki, aidiyyəti şəxslər artıq həbs olunub. Dükan sahibkarlarına dəymiş zərərin necə ödənilməsi ilə bağlı qərarı da məhkəmə qəbul edəcək. Məlumat üçün qeyd edək ki, Evrahom Ticarət Mərkəzi ilk dəfə ötən il dekabrın 10-da qəfildən yanıb. Yanğın ümumilikdə 21 min kvadrat metr sahəni əhatə edib və 150-yə yaxın sahibkara ziyan dəyib.